Azərbaycan Prezidenti İlham Əliyev fevralın 26-sında yerli və xarici media nümayəndələri üçün 4 saatdan çox davam edən mətbuat konferansı keçirib. Dövlət başçısı mətbuat konferansında 35 media qurumunun 50-yədək sualını cavablandırıb. Prezident qısa müddətli və uzun müddətli perspektivdə Qarabağın erməni əhalisinə münasibətdə planlar, Ermənistanda kapitulyasiyadan sonra yaranmış vəziyyət, Ermənistanın 30 il ərzində işğal altında saxladığı Azərbaycan ərazilərində xalqımızın tarixi, mədəni irsinə vurduğu zərbələrə görə məsuliyyətə cəlb olunması, Qarabağın bərpasına investisiyaların qoyulması ilə bağlı suallara cavab verib. Добрый день, господин президент. Меня зовут Андрей Цеплиенко, я журналист телеканала 1+1. Украина. У меня два вопроса. Cənab prezident, hər vaxtınız xeyir olsun. Mən Andrey Teplyanka, Ukraynanın 1+1 kanalının əməkdaşıyam. Mənim sizə iki sualım var. Biri kifayət qədər qısadır. Zəhmət olmasa, Ukrayna və Azərbaycan arasında hərbi və hərbi texniki əməkdaşlığın hazırki vəziyyətini iki sözlə necə xarakterizə edərdiniz? Əgər mümkündürsə, Azərbaycan işğaldan azad etmə hərbi təcrübəsini Ukrayna ilə bölüşə bilərmi? İkinci sualım isə bunun ardından soruşmaq istərdim. Baxmayaraq ki, Ukrayna və Azərbaycandakı müharibənin xarakteri fərqlidir. Belə ki, Ukrayna Rusiya təcavüzünə qarşı dayanır, amma bir çox xüsusiyyətlərinə görə oxşarlarımız var. Misal üçün, torpaqların işğaldan azad edilməsindən sonra yerli əhalinin reinteqrasiyası problemini həll etməyin vacibliyi. Çünki o əhali, yumşaq desək, dost olmayan qanuna hakimiyyətə aiddir. Siz bu problemlə üzləşmişsiniz və bizim də bu məsələni həll etməyimiz lazımdır. Sualım isə budur ki, sizin Dağlıq Qarabağdakı erməni əhalisi ilə bağlı qısa və uzun müddətli planlarınız nədir? Siz Qarabağda ermənilərə nə təklif edə bilərsiniz? Vətəndaşlıq, tam reinteqrasiya, mədəni muxtariyyət və s. Çox təşəkkür edirəm. Polnu reinteqrasiya, kulturnu avtonomiya itd. Спасибо большое. Спасибо. Что касается военно-технического сотрудничества между Украиной и Азербайджаном, то это сотрудничество, в принципе, имеет большую историю и... Təşəkkür edirəm. Ukrayna və Azərbaycan arasındakı hərbi texniki əməkdaşlığa gəldikdə bu əməkdaşlığın böyük tarixi var. Müstəqilliyin ilk ilindən Ukrayna bizim hərbi texniki əməkdaşlığımızın ən əsas tərəfdaşı olub. Lakin tədricən bu tərəfdaşlıq yox səviyyəsinə çatmışdı. Bugün isə düzünü desəm, bu həcm elə də böyük deyil. O ki, qaldı bizim hərbi sənayemizin təsis edilməsinə, bizim hərbi sənayemizi yaradanda Ukrayna müəssisələri bizə bu işdə çox kömək etdilər. Və bizim hərbi məhsullarımızın bir çoxu məhz Ukrayna şirkətləri ilə birgə istehsal olunub. Bugün bildiyim qədəriylə, Ukraynanın hərbi texniki kompleksi özünün inkişaf dövrünü yaşayır. Azərbaycan da həmçinin və düşünürəm ki, bu istiqamətdə əməkdaşlıq üçün imkanlar var. Lakin açığı desəm, bu istiqamətdə nə Ukrayna tərəfdən, nə də Azərbaycan tərəfdən konkret plan və ya təkliflər olmayıb. Yəqin hələ bunun üçün vaxt yetişməyib. O ki, qaldı yerli əhalinin reinteqrasiyasına, düzünü desəm, bu mərhələyə hələ qədəm qoymamışıq. Çünki müharibə hələ təzə başa çatıb. İndi Qarabağ ərazisində yaşayan erməni əhalisi ilə Azərbaycan əhalisi arasında əlaqə yoxdur. Nəzərə alsaq ki, Azərbaycan əhalisi orada 30 ildir yoxdur və ora qayıtmayıb. Erməni əhalisi indi orada Rusiya sülh məramlı missiyasının nəzarəti altında olan ərazidə yaşayır. Və bu ərazidən kənara çıxmağa imkanı yoxdur. Çünki hər yer minalanmış sahədir. Ona görə də erməni və azərbaycanlı əhalinin gündəlik əlaqədə olmaq prosesinə başlamaq üçün şərtlər yetişməlidir. İlk növbədə siyasi şərt. Bir daha dediyim kimi, Ermənistan dövləti Azərbaycanın suveren ərazisinə qarşı bütün cəhdlərindən imtina etməlidir. Отторжение суверенной территории Азербайджана, от всякой фразеологии типа «Арцах – это независимое государство», от всякой вот этой ереси… Güya müstəqil dövlət olan dırnaqarası «Арцах» kimi фразеологиядан имтина edilməlidir. Bütün bu tam cəfəngiyyatdan sadəcə olaraq imtina edilməlidir. Özünü aldatmağı və bütün dünyanı aldatmaq cəhdlərini dayandırmalıdır və orada yaşayan insanları səhv düşünməyə sövq etməyi dayandırmalıdır və Azərbaycanın ərazi bütövlüyünü tanımalıdır.
Hesab edirəm ki, bu qaçılmazdır. Daha əvvəl suala cavab olaraq, Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin mümkünlüyü barədə danışdıqda başa düşürəm ki, mən bir qədər hadisələri qabaqlayıram. Amma bu o zaman mümkün olacaq ki, Ermənistan bütün dünyanın tanıdığı Azərbaycanın ərazi bütövlüyünü tanıyacaq. Ona görə də indi rəsmilər arasında qurulan əlaqələr, baş nazirin müavinlərinin də olduğu işçi qruplar, dövlət sərhədində Azərbaycan və Ermənistanın sərhəd xidmətlərinin rəhbərlərinin görüşü, Moskvada Rusiya, Azərbaycan və Ermənistan xüsusi xidmət orqanlarının rəhbərlərinin görüşü və rəsmilər arasında digər təmaslar, bütün bunlar zəmin yaratmalıdır. И здесь опять же важно, чтобы армянская сторона уяснила, что не нужно пытаться нас обманывать. Burada bir daha vacib olan odur ki, Ermənistan tərəfi bilməlidir ki, bizi aldatmaq cəhdləri lazım deyil. Çox təəssüf ki, biz yenə də onların belə demək mümkünsə aldatıcı hərəkətlərini görməkdəyik. Yenə də sözdə başqa, əməldə başqadılar. Bu lazım deyil. İndi o vaxt da deyil və o vəziyyətdə də deyirlər ki, bu cür davranmağa özlərinə icazə versinlər. Səmimi iş görmək lazımdır. Əgər nəyəsə razılaşmışsansa, onu yerinə yetirmək lazımdır. Əgər edə bilmirlərsə, desinlər ki, edə bilmirik və bu cür haqq qazandırıla bilməyən ümid vədlər verməsinlər. Və bu baza yaradılandan sonra, əgər yaransa, işğaldan azad olunan torpaqlara Azərbaycan əhalisi qayıtdıqdan sonra sözsüz ki, əlaqə yaranacaq. Çünki bu qaçılmazdır və indi Xankəndidə və digər yaşayış məntəqələrində yaşayan insanların normal funksiyalaşmış həyat şəraitinə Azərbaycansız buna nail olmaq qeyri-mümkündür. İndi baxın, Qarabağda olan Rusiya sülhməramlı kontingenti üçün yüklər necə daşınır. Əvvəlki kimi təyyarə ilə İrəvana və oradan da yük avtomobilləri ilə Xankəndiyə deyil. İndi dəmir yolu ilə Bərdəyə qədər. Tezliklə bir ildən sonra Ağdama qədər bu yol uzanacaq və oradan Rusiyanın yük maşınları yükləri qəbul edir və gedirlər. И оттуда уже подъезжают российские грузовики, загружают и едут. Намного дешевле и удобней. А как летают? Bu daha ucuz və daha rahat başa gəlir. Bəs indi hərbçilər üçün yük daşıyan Rusiyanın təyyarələri necə uçur? Onlar İrəvana uçmurlar. Və sonra 10 saat qarlı dəhlizdə yol getmirlər. Onlar indi Gəncəyə uçurlar. Oradan da 1 saatdan bir qədər çox yoldur. Və Xankəndiyə çatırsan və beləcə həyat diktə edir. Rusiya tərəfi bizə bununla bağlı müraciət edəndə biz bunu dəstəklədik. Çünki Rusiyalı sülhməramlar üçün niyə süni çətinliklər yaradaq ki? Sülhməramlar eyni zamanda bizim sakinlərimizin də təhlükəsizliyini təmin edirlər. Və ikincisi, orada yaşayanlara bir siqnal da göndəririk ki, baxın, o vaxtı Qafqaz bürosu heç də təsadüfi deyil ki, Qarabağı saxlamaq barədə qərar qəbul edib. Və bir daha erməni yalanını xüsusilə vurğulamaq istəyirəm. Bu dağlıq Qarabağı Azərbaycana vermək yox, tərkibində saxlamaq qərarıdır. Bu çox prinsipial maddədir. Именно в том числе и поэтому, во-первых, потому что это историческая область Азербайджана, а во-вторых, а как бы они бы добирались туда? Onlar burada tez-tez manipülasiya edirlər. Ona görə ki, ilk növbədə bura Azərbaycanın tarixi vilayətidir. İkincisi, onlar ora necə gedib çıxa bilərdilər? Çünki Laçın və Kəlbəcərdə 30-cu ilə qədər yol olmayıb. Kim bilmirsə qoy bilsin. Orada atlarla hərəkət edirdilər. Ermənistandan ora necə getmək mümkün idi? Bu ancaq atlarla mümkün idi. Kəlbəcərdə ümumiyyətlə yol olmayıb. Təcrid olunmuş bölgə idi. 30-cu illərdə orada yol inşa etməyə başladılar. Və təbii ki, burada yaşayış məntəqələri var, sivilizasiya var, qədim kəndlər var. Xankəndiyə yol Ağdamdan gedirdi. Və beləcə, hər şey öz təbii vəziyyətinə qayıtmalıdır. Orada yaşayan erməni millətində olan insanlar düşünürəm ki, başa düşəcəklər. Və öz azərbaycanlı qonşuları və keçmiş dostları ilə ünsiyyət qurmağa başlayanda onlar ümumi dil tapa biləcəklər. Our next question, TRT World, Andrew Hopkins.
Thank you very much, Mr. President. I wanted to ask you about the situation in Armenia at the moment, the political situation. Cənab prezident, təşəkkür edirəm. Mən indi Ermənistandakı hazırki siyasi vəziyyətlə bağlı sual vermək istəyirəm. Bu vəziyyət sizi nə dərəcədə narahat edir? Sizin noyabrda atəşkəs müqaviləsi imzaladığınız baş nazir Nikol Paşinyan hakimiyyətdən gedəcəyi halda indi Ermənistanda iqtidara gəlmək istəyən çoxlu siyasətçilər var ki, onlar bu atəşkəs anlaşmasını pozacaqlarını bildirirlər. Ona görə də bu sizi narahat edirmi? Azərbaycan üçün yenidən problemlər yarana bilər. Əsas da onu bilmək istəyərdim ki, Nikol Paşinyan hakimiyyətə gələndən bəri onunla əlaqələriniz necə olub və hazırda necə təmasınız var? Thank you very much. Well, the situation in Armenia is very clear. Again, I prefer not to go into much details because whatever I say can be used by different, you know, political groups. Ermənistandakı vəziyyət çox aydındır. Yenə də çox dərinə varmamağa çalışacağam. Çünki mənim dediklərimi müxtəlif siyasi qruplar öz məqsədləri üçün müxtəlif cür yoza bilərlər. Hesab edirəm ki, onlar nə edəcəklərini özləri müəyyənləşdirəcəklər. Ancaq bir qonşu kimi, eyni zamanda yenicə müharibəni bitirdiyimiz ölkə kimi, Ermənistandakı bu proseslərə tamamilə neytral mövqe nümayiş etdirə bilmərik. Əlbəttə ki, bizim öz yanaşmamız var. İstənilən halda, Ermənistanda hakimiyyətdə kimin olub-olmamasından asılı olmayaraq, 10 noyabr bəyanatının pozulması istiqamətində hansısa cəhd olarsa, bu Ermənistan üçün çox pis olacaq. Artıq Vladimir Putinin dediyi kimi, bu intihar olacaq. Həqiqətən də, intihar burada ən yerinə düşən sözdür. Bu ancaq daha da pis ola bilər. Ona görə də Ermənistanda başa düşməlidirlər ki, onların qarşılaşdığı bu vəziyyət illərdir, Azərbaycana qarşı yürütdükləri işğalçılıq siyasətinin nəticəsidir. Bu son 2 ildə baş verənlərin ya da son 3-4 ayın məsələsi deyil. Bu yalnız işğalın nəticəsidir. Onlar özlərinin bütün ideoloji bazasını itirdilər. Onların ideologiyası Azərbaycan fobiyanın üzərində qurulmuşdu. Özlərini Azərbaycanı məğlub edən şanlı ölkə kimi təqdim edirdilər. Ancaq biz üz-üzə gəldikdə qalibin kim olduğu açıq göründü. Əlbəttə, vəziyyəti baş verənləri izləyirəm. Amma səmimi desəm, dəyişikliklər baş verərsə, bəyanatın pozulmasından narahat deyiləm. Birincisi ona görə ki, bu imzalanmış rəsmi sənəddir. İkincisi və ola bilsin, ən əsası da odur ki, bu həm də Rusiya prezidenti tərəfindən imzalanıb və Ermənistanın Rusiyadan bugünkü asıllığını nəzərə alsaq, hazırki vəziyyətdə bu asıllıq müharibədən əvvəlki dönəmdən 10 dəfə çoxdur. Müharibədən əvvəl də o, dünyada Rusiyadan ən çox asılı olan ölkə idi. Bu açıq aydındır. Mən heç kimi ittiham etmirəm. Bu reallıqdır. Müharibədən əvvəl Ermənistan kimi Rusiyadan asılı olan heç bir dövlət yox idi. İndi bu asıllıq 10 dəfə artıqdır. Rusiya prezidentinin imzaladığı sənədi pozmağa hansısa erməni lideri cürət edə bilərmi? Bu yalnız iki tərəfli anlaşma deyil. Bu uzunmüddətli sülhə hesablanan bəyanatın önəmi məhz Rusiya prezidentinin imzasıdır. Buna görə də bu barədə narahat deyiləm. Müəyyən lazımsız cəhdlər ola bilər, lazımsız gözləntilər ola bilər. Tarix göstərib ki, adətən Ermənistanda hakimiyyətə gəlmək istəyən siyasətçilər çox populist bəyanatlar verirlər. Real vəziyyəti izah etmək istəyənlər isə bəzən buna görə əziyyət çəkirlər. Biz bunu Ermənistanın 30 illik tarixindən bilirik. Mən revanşist və düşmənçilik yönümündə bəyanatların olacağını istisna etmirəm. Ancaq bu yalnız onların özlərinə ziyan olacaq. Çünki onlar geri çəkilməli olacaq. Ermənistan rəhbərliyinin istəyindən asılı olmayaraq, 10 noyabr bəyanatı icra ediləcək. Mənim cənab Paşinyanla əlaqəm onun təxribatçı addımlarından, bəyanatlarından sonra kəsilib. I do not exclude that there will be statements of very hostile and revanchist origin, but that will only damage their own interests because they will then... Bu barədə artıq danışmışam. Ona kimi bizim formalaşmış əlaqələrimiz var idi. O, bu kontaktların qurulmasının təşəbbüskarı olub. Düşənbədəki görüşümüzlə bağlı erməni müxalifəti onu
lift diplomatiyası aparmaqda ittiham edir. Bu çox gülməlidir. Biz görüşə gedəndə təsadüfən eyni liftlə qalxdıq. Bu cəmi bir dəqiqə çəkdi. Çünki bir mərtəbədən digərinə qalxırdıq. Yəni liftdə bir dəqiqə ərzində bu adam hansı diplomatiya ilə məşğul ola bilərdi? Düşənbədə o atəşkəsə riayət olunması barədə təkliflər irəli sürdü və münaqişəyə son qoymaq üçün mühüm addımlar atacağına söz verdi. Mən də razılaşdım. Bundan sonra bizim nümayəndələrimiz arasında birbaşa təmas yaradıldı. Əgər təmas xəttində nəsə baş verirdisə, erməni nümayəndəsi Azərbaycan tərəfi ilə əlaqə saxlayırdı və biz bunu nizama salırdıq. Sonra Paşinyan özü də deyirdi ki, tarix boyu təmas xəttində belə dincilik hökm sürməyib. Niyə? Çünki o məndən bunu xahiş etmişdi. Mən də bunun sülhə töhfə verəcəyini düşünürdüm. Hesab edirdim ki, o sələflərinin siyasətini, Azərbaycana qarşı işğalçılıq münasibətini dəyişəcək. O realist olacaq, reallıqları dərk edəcək. Ancaq çox təəssüf ki, o mənim jestimi yanlış dəyərləndirdi. O bunu zəifli əlamət kimi gördü. Halbuki, bu güc və böyüklük əlaməti idi. Və bundan da əziyyət çəkdi. Onun Şuşada oynamasından, atılıb düşməsindən sonra və Qarabağ Ermənistandır bəyanatından sonra bizim təmaslarımız kəsildi. Müharibə boyu da bizim heç bir əlaqəmiz olmayıb. Biz yanvarda Rusiya prezidentinin dəvəti ilə Moskvada görüşdük. Ancaq bu üç tərəfli görüş idi. O vaxtdan bizim heç bir iki tərəfli əlaqəmiz olmayıb. Karabakh is Armenia, our contacts stopped, and during the war we also didn't have any contacts. We met at the invitation of President Putin in Moscow in January, but that was a trilateral. We didn't have any kind of a bilateral communication since that time. Növbəti sualımız Real Televiziyası, Azərbaycan. Təşəkkür edirəm Səbinə Ağayeva, Real TV. Cənab Prezident, 30 il ərzində Ermənistanın işğal altında saxladığı Azərbaycan ərazilərində xalqımızın tarixi, mədəni irsinə zərbə vurub, ağır zərbə vurub. Məscidləri, tarixi abidələrimizi dağıdıb, infrastrukturu dağıdıb. Demək olar ki, ərazidə faktiki səhralıq hökm sürür, səhralığa çevriblər oranı və bu vandallıq 10 noyabr bəyanatından sonra da davam etdi. Onlara günlər verilmişdi ki, ərazini tərk etsinlər. Həmin vaxtda da onlar o, belə deyək, vəhşiliklərini törətdilər. Azərbaycana külli miqdarda ziyan vuruldu. Bu hala beynəlxalq səviyyədə hüquqi siyasi qiymət verilməsi üçün hansı işlər görülür və Ermənistanın törətdiyi cinayətkarlığa görə cavabdehliyinə hər hansı bir məsuliyyətə cəlb olunması perspektivini necə qiymətləndirirsiniz? Təşəkkür edirəm. Sağ olun. Siz tamamilə haqlısınız. 10 noyabrdan sonra onlar öz mənfur fəaliyyətindən əl çəkmədilər. Əksinə, 20 gün ərzində çalışdılar ki, maksimum bizim təbiətimizə və əmlakimizə ziyan vursunlar. Evləri yandırırdılar, ağacları yandırırdılar, kəsib doğrayırdılar, talan edirdilər, evlərin pəncərələrini, sanitar qovşaqlarını aparırdılar və bütün dünyanın gözü qarşısında. Və yaxşı ki, xarici media nümayəndələri də bu vəhşiliyin şahidləri olublar və bütün dünya göstərdi ki, kimlərlə biz üz-üzə idik və hansı bəlanı biz məğlub etdik. Mən sözün düzü belə vəhşilik gözləmirdim. Özü də tamamilə əsassız. Baxın, başqasının torpağını zəbt edəsən. Orada o torpağın, o evin sahibini qovasan,
güç tətbiq edərkən, heç bir bax vermədən, biz onlara 20 gün vaxt verdik. Onlar bizə 20 saat da vaxt verməmişdilər. Ondan sonra onun evində yaşayasan, sonra deyəsən ki, bu mənimdir və sən oradan çıxmağa məcbur olanda bu evi dağıdasan, sökəsən, yandırasan. Bu dərəcədə əxlaqsızlıq ola bilərmi? Bütün dünya bunu gördü. Və ikinci Qarabağ müharibəsinin əhmiyyəti təkcə ərazilərimizin, ərazi bütövlüyümüzün bərpası ilə məhdudlaşmır. Bütün dünya erməni faşizminin əsl, real sifətini gördü. Biz əlbəttə ki, bütün dəmiş ziyanı hesablamalıyıq və hesablayırıq. Mənim göstərişimlə indi Azərbaycanın müvafiq qurumları video foto çəkilişləri aparırlar, drone çəkilişləri aparılır və bütün dəmiş ziyan hesablanacaq, bütün dağılmış evlərin protokollaşdırılması, pasportlaşdırılması işlərinə start verilibdir ki, vətəndaşlar fərdi qaydada dəmiş ziyanın ödənilməsi üçün beynəlxalq məhkəmələrə, ilk növbədə Azərbaycan və sonra beynəlxalq məhkəmələrinə müraciət etsinlər. İkinci mərhələdə artıq bu sahədə də işlər başlanıb, müvafiq sənədlər imzalanıb. Bu sahədə buna oxşar münaqişələrdə dəymiş ziyanın hesablanması üçün təcrübəsi olan beynəlxalq şirkətlərlə də sənədlər imzalanıbdır. Onlar yaxın gələcəkdə Azərbaycana gələcəklər. Əlbəttə ki, onlar özləri tədqiqatlar aparacaqlar, ancaq biz də onları lazım olan materiallarla təmin edəcəyik. Bu, beynəlxalq şirkətlərin bu sahədə təcrübəsi var və dəymiş ziyanın ödənilməsi, təzminatın ödənilməsi üçün əlbəttə ki, beynəlxalq məhkəmələrdə iddialar qaldırılacaq. Eyni zamanda bizim təbii resurslarımızı icazəsiz istismar edən xarici şirkətlərdə məsuliyyətə cəlb ediləcək. Bildiyiniz kimi, azad edilmiş torpaqlarda bizim qızıl mədənlərimiz vəhşicəsinə istismar edilirdi. Bu, beynəlxalq cinayətdir və artıq bu cinayəti törədmiş bəzi qurumların məsuliyyətə cəlb edilməsi üçün ilkin hazırlıq işləri aparılıb. Mən bu məsələ ilə bağlı bir-iki dəfə öz sözümü demişəm. Bir də demək istəyirəm ki, ya bu şirkətlər bizə təzminat ödəyəcəklər, kompensasiya verəcəklər, ya da ki, məhkəməyə gedəcəklər. Və məhkəməyə getdikləri təqdirdə həm tam əminəm ki, məhkəmədə onlar uduzacaqlar, eyni zamanda dünya miqyasında biabır olacaqlar. Çünki başqa ölkədə qanunsuz işlərlə məşğul olmaq, qanunsuz sahibkarlıqla məşğul olmaq, o ölkənin təbii sərvətlərini talamaq cinayət sayılır. Və bu şirkətlərin beynəlxalq reputasiyasına da çox ciddi ziyan dəyəcək. Bununla paralel olaraq bizim meşə fondumuz da məhv edilib, 54 min hektar meşə ermənilər tərəfindən qırılıb, dağıdılıb. İşğala qədər bizim meşələrimizin ümumi həcmi 220-230 min hektar idi. 54 min hektar kəsilib, dağıdılıb və onlar ondan müxtəlif məlzəmələr istehsal ediblər. Bildiyimə görə orada parket biznesi də çox geniş vüsət almışdı. Xarici şirkətlər də burada iştirak ediblər. Yəni, bütün dəmir ziyan hesablanacaq. O cümlədən bizim torpaqlarımızdan qanunsuz şəkildə istifadə edən şirkətlərlə cərimələndiriləcək. Azad edilmiş torpaqlarda ancaq taxıl altında 100 minə yaxın hektar torpaq var idi. Onlar qanunsuz istismar edirlər və gəlirlər götürürlər, onu da hesablayacaq. Bu işin bir tərəfi. İndi nə dərəcədə beynəlxalq məhkəmələrdə buna reaksiya veriləcək, o işin İkinci məsələsidir. Burada əlbəttə ki, əsas məsələ obyektivlikdir. Əgər obyektiv yanaşma olsa, əlbəttə ki, onlar bu təzminatı ödəməli olacaqlar. Biz eyni zamanda beynəlxalq praktikaya da nəzər saldıq.
Xarici İşlər Nazirliyinə tapşırıq verildi və artıq bu günlərdə mənə məlumat verildi. Presedentlər necə olub? Bu presedentlər var. O qədər də çox deyil, amma var. Və burada əlbəttə ki, hər bir presedent biz tərəfdən təhlil edilməlidir. Bunun deməli, təməlində nələr dayanır? Obyektivlik, yoxsa ki, siyasi sifariş. Çünki sir deyil ki, beynəlxalq məhkəmə sistemi də siyasi təzyiqdən azad deyil və bəzi hallarda siyasi sifarişlər də yerinə yetirilir. Ona görə hər şey bundan asılı olacaq. Hər halda biz öz üzərimizə düşən missiyanı yerinə yetiririk və yaxın zamanlarda dolğun hesabat hazırlanacaqdır. Növbəti sualımız Reuters İnformasiya Agentliyi, Nailə Balayeva. Nailə xanım, buyurun. Господин президент, вот вы сейчас говорили об инвестициях, обложении инвестиций, восстановлении Карабаха. Я хотела бы спросить, достаточно ли гарантий для прочего мира в Карабахе, чтобы привлекать иностранных инвесторов и кредиторов для его восстановления? Вообще, Cənab президент, siz investisiyalar Qarabağın bərpasından danışdınız. Belə bir sual vermək istəyirəm. Qarabağda davamlı sülh üçün zəmanət yetərlidirmi ki, xarici investorları və kreditorları buraya cəlb edirsiniz? Ümumiyyətlə, hansı iş həcmindən söhbət gedir? Bildiyim qədər büdcədən 2,2 milyard manat vəsait ayrılıb. Bu, böyük bir məbləğ deyil. Nəzərə alsaq ki, orada bərpa işləri çoxdur. Özəl investisiyalar cəlb olunacaqmı? Rəsmi Bakı ümumən bu prosesi necə görür? Bir də sizdən soruşmaq istəyirəm ki, sizin sərəncamınızla Azərbaycan Dövlət Neft Şirkəti İnvestisiya Holdingini ötürülür. Bu nə deməkdir? Artıq rəsmi Bakı böyük dövlət şirkətlərinin özəlləşdirilməsini aparan bir yola qədəm qoyurmu? Və bunu xarici investorlara necə çatdırmaq olar? Eyni zamanda siz giriş sözünüzdə çox gözəl şəkildə vurguladınız ki, xarici müxbirlər, kütləvi informasiya vasitələrinin nümayəndələri işğaldan azad olunan ərazilərə səfər ediblər. Mənim həmkarım yəqin məni dəstəkləyər ki, biz də Şuşaya getmək istərdik. Şuşa hazırda hansı vəziyyətdədir? Nə dərəcədə dağıdılmışdı? Hansı işlər aparılır? Bizim də ora səfərimizi təşkil etməyinizi sizdən xahiş edirəm. Təşəkkür edirəm, cənab prezident. Насколько она была разрушена, какие работы идут, как этот город, чем этот город сейчас живет. Я бы рискну вас попросить о содействии организовать наш этот трип. Спасибо вам большое, господин президент. Спасибо. Teşekkür ederim. Что касается иностранных инвесторов, я думаю, что сейчас иностранные инвесторы будут более активно вкладывать в Азербайджан с учетом того, что война окончена. И все понимают, что риски возобновления военных действий практически сведены к нулю. Что касается Азербайджана, то с нашей стороны не будет никаких агрессивных действий. Что касается Армении, то у них просто нет возможности. И думаю, что все-таки вот самоубийство, о котором я говорил и которое я цитировал... Мэнджи харджи инвесторлар Азербайджана даха актив шекельде сермая гояджалар. Nəzərə alsaq ki, müharibə yekunlaşıb və hamı anlayır ki, hər hansı bir müharibənin aparılması sıfır inir. Yəni, biz tərəfdən hər hansı aqressiv hərəkətlər olmayacaq. Ermənistan tərəfindən isə onların sadəcə imkanları yoxdur. Dediyim və eyni zamanda stat gətirdiyim intihar ifadəsi hətta onların indiki vəziyyətində çıxış yolu deyil. Əminəm ki, investisiyalar olacaq. Среди ведущих энергетических компаний мира, и значит, две компании дали лучшее предложение. Но тогда я сказал, что это не значит, что и другие компании, кто как бы не добились успеха, остаются в стороне, поэтому мы сейчас привлекаем компании, которые хотели бы вложиться в эту сферу. И как раз-таки на освобожденных территориях для этого есть очень хорошие возможности. В Кельбеджаро-Лачинской зоне это ветровая, поскольку там очень сильные ветра, а Зенгелан-Аджабраильской зоне это солнечные, потому что там и количество солнечных лучей очень большое в год, и к тому же там, если так можно сказать, что вот качество, да, солнечных лучей тоже позволяет. Так что сегодня уже даны поручения соответствующим азербайджанским структурам с иностранными партнерами
проработать эти вопросы. То есть это имеет очень большую перспективу. Плюс, как я уже сказал, мы объявили Карабах зоной зеленой энергии. И для этого, конечно, в первую очередь ждем инвесторов. Müharibədən öncə biz bərpa olunan enerjiyə sərmayə yatırmışıq. İki böyük beynəlxalq şirkət günəş və külək elektrik stansiyalarının inşasına sərmayə qoymağı təklif etmişdilər. Bu, 440 megavatlıq olan bir layihədir. Dünyanın aparıcı şirkətləri arasında tender keçirildi. Ən yaxşı şirkət qalib gəlib. Digər şirkətlər də uğurlu şirkətlərdir. Biz hazırda bu sahəyə pul qoymaq istəyən şirkətləri dəvət etmişik və azad olunmuş torpaqlar üçün çox böyük imkanlar var. Kəlbəcər, Laçın zonasındakı külək, Zəngilan, Cəbrayıl zonasında isə günəş enerjisi imkanları var. Çünki orada həm günəş şüası çoxdur və il ərzində günəş şüasının keyfiyyəti də buna münbit şərait yaradır. Самого строительства, то на это пока мы и не выделяем, потому что этих проектов нет. Мы хотим все спланировать правильно, чтобы избежать тех ошибок, которые были в градостроительстве допущены. Beləliklə, Azərbaycanın müvafiq qurumlarına xarici tərəfdaşlarla birgə bu məsələləri işləyib hazırlamaq üçün təlimatlar verilib. Bunun çox böyük perspektivləri var. Söylədiyim kimi, Qarabağı yaşıl enerji ərazisi kimi bəyan etdik. Hal-hazırda təbii ki, investorları gözləyirik. Dövlət investisiyalarına gəldikdə 2,2 milyard manat məbləğ başlanğıc üçün məqbuldur. Qarabağın bərpası ilə bağlı mənə təklif olunan investisiya proqramı çərçivəsində hələlik bu ilə reallaşan layihələr içərisində ayrılan 1 milyard məbləğ artıq paylanılıb. Elektrik enerjisi, yollar və dəmir yolu, minaların təmizlənməsi və s. layihələrə pullar ayrılıb. Tikintiyə, inşaata gəldikdə isə hələ o layihələr yoxdur. Hələ ona pul ayrılmayıb. Biz hər şeyi düzgün planlaşdırmaq istəyirik. Hətta Bakıda şəhər salma prosesində bu səhvlərdən yayınmaq istəyirik. Некоторые села раньше там было 5 домов, 6 домов, 7 домов. Ну, наверное, не они должны быть приоритетом. Поэтому мы сейчас определяем приоритеты, какие села в первую очередь должны быть восстановлены и что для этого нужно сделать. Также, по моему поручению, уже, по-моему, проводится или начинает проводить опрос среди бывших беженцев, чтобы мы четко знали, кто собирается ехать. Понимаете, я тоже уверен, что все хотят ехать. И дай бог, но может кто-то не хочет ехать. Поэтому зачем мы должны тратить, если он не поедет? Или же если он как бы поедет туда на уикенд, а жить будет в Баку или Сумгаите. Разве это выход из ситуации? Нет. Нам надо там размещать тех, кто будет там жить. И вот для этого нам надо проводить опрос. И не просто так спросил там и забыл, нет, подписался, что я такой-то, такой-то, да, я собираюсь ехать в такой-то район, в такое-то село и там жить. И вот под это мы уже будем и финансы, и все другие вопросы решать. Иначе, знаете, вот я не хочу предугадывать, но знаю, что может быть, и скажу так. Eyni zamanda digər yerlərdə xaotik, nəzarətsiz tikintinin qarşısını almaq istəyirik. Başqa sxemlər əsasında qurulan belə bir şəhər görmək istəmirik. Qarabağda bu başqa cür olmalıdır. Bu, eyni zamanda Azərbaycanın digər yerlərində tətbiq olunmalıdır. Hər şey doğru planlaşdırılmalıdır. Harda nə yerləşdirilməlidir? Hansı infrastruktur layihələri harda icra olunmalıdır? Hər şey planlı, mərhələli şəkildə həyata keçirilməlidir. Təbii ki, Azərbaycan dövləti bütün infrastruktur xərclərini üzərinə götürəcək.
Eyni zamanda özel şirketler bütün şəhərsalma ve ekoloji normalara cevap vererek bu yerlerde sermaye koyabilecekler. O ki kaldı kendilere yüzlerle kendi işğaldan azad olunub. Bəzi kəndlərdə cəmi 5-6-7 ev var idi. Yəqin ki onlar prioritet olmamalıdır. Ona görə də biz prioritetləri müəyyən edirik. Hansı kəndlər birinci bərpa olunmalıdır və bunun üçün hansı tədbirlər görülməlidir. Evlərinə qayıtmaq istəyən qaçqınlar, köçkünlər arasında sorğu aparılmasına göstəriş vermişəm. Mən inanıram ki, çoxları getmək istəyir. Bəlkə kimsə getmək istəmir. Gələcəksə həftə sonu gələcək. Lakin Bakıda ya Sumqayıtda yaşayacaq. Bu sorğunu aparmaq lazımdır. Nə üçün getmək istəmir? Bu çıxış yolu deyil. Xeyr, biz orada yaşamaq istəyən insanları oraya məskunlaşdırmalıyıq. Biz bunun əsasında maliyyə və digər məsələləri həll edəcəyik. Belə deyim, azad olunmuş torpaqlar Bakıda yaşayan sakinlər üçün bağ evi deyil. Biz bunu sərt şəkildə idarə edəcəyik. Oraya getmək istəyənlər üçün bütün şəraiti yaradacağıq. Представители администрации, представители министерств, правительств, чтобы уже не было бесконтрольности, не было расточительства. Потому что государственные компании сегодня во многом это огромная обуза. Инвестиция холдингіне келдіңде, тәшкілатын не үшін ярылдығы хамия мәлумды. Сәрәнчамда да ачық айдын кейд олынып. Dövlət strukturlarında idarə etmə sistemi ləngiyir. Müasir standartlara cavab vermir. Büdcədən pul sovurmaq üçün istifadə olunur. Heç bir dövlət şirkəti öz xərclərini qarşılaya bilmir. Bu şəkildə davam etdirmək mümkün deyil. Qarabağın bərpası ilə bağlı strateji infrastruktura gəldiyi də bu proses də dövlətin əlində qalmalıdır. Əks halda, biz bu əraziləri bərpa edə bilməyəcəyik. Fərz edək ki, bizim bütün dövlət şirkətləri korporativ idarə etmə prinsipləri əsasında işləyirsə, qərb şirkətlərin prinsipləri əsasında işləyirsə, onlar sadəcə olaraq bu layihələrə pul qoymayacaqlar. Ona görə də bu mərhələdə dövlət şirkətlərinin korporativ idarə etmə mexanizmini beynəlxalq standartlara çatdırmaq lazımdır. Dövlət şirkətləri dövlətin boynunda olan bir məsuliyyətdir, yükdür. Böyük şirkətlər büdcədən pul alır. Beləliklə, həm idarə etmə, həm də rəhbərliyi baxımından yeni üsullarla işləmək istəməyənlər məsuliyyətə cəlb olunacaq. Dövlət şirkətlərinin özəlləşdirilməsi ilə bağlı bunu dəqiq söyləyə bilərəm ki, bu il baş verməyəcək. Şuşaya ziyarət barədə mən təlimat verəcəyim. Jurnalistlərin oraya getməsi üçün şəraitin yaradılması ilə bağlı göstəriş verəcəyim. Girişlə bağlı çətinliyi var idi. Hətta mən oraya gedəndə bəxtimiz gətirdi ki, hava günəşli idi. Biz bu yolu gedə bildik. Mən Hikmət Hacıyevə bununla bağlı təlimat verirəm. Просто мне повезло, что была солнечная погода и высохла, иначе я бы сам бы тоже остался на полдороги. Поэтому я поручение даю Хикмету Гаджиеву, кстати, и обращения были на этот счет, чтобы в ближайшее время этот визит осуществить. Prezident İlham Əliyevin yerli və xarici media nümayəndələri üçün mətbuat konfransından hazırlanmış 6-cı xülasəni diqqətinizə çatdırdıq.